30 illik həsrətə son qoymaq vaxtıdır. Tez-tez belə deyirdi. Balalarının yanındadır deyirdi. Onun uşaqları heç doğma laçını görməmişdilər. Amma onlara o qədər onu aşılamışdı, uşaqlar da ona qoşulub elə o həsrətlə yaşayırdılar. Gəncədə işlədiyi hər en sayılı hərbi hissədən o da döyüşlərə qatıldı. Çox sevinə-sevinə Qubadlını aldıq, Cəbrayılı aldıq, atasını müjdəliyirdi. Bir axşam tərəfi zəhv vurdu, sevincək dedi. Öz-özümüzə atası da elə məhdəl qaldı ki, Rəşad nə əcəb belə sevinir də, nə əcəb sevincəklidir. Dedi ki, ay ana, atama denən ki, Laçına çatmışıq, Həkəri çayında əlimi yudum. Atama denən, bundan böyük qələbə mi var? Tezliklə Laçını alırıq, hər şey yaxşı olacaq, bircə siz darıxmayın. Atasına çox ümid verirdi ki, ata, Laçın alınan kimi sizə aparacaq. Uşaqlarını da, hətta dostlarına da söz vermişdi ki, sizə aparacaq, qoz ağacımızın dibində sizə qonaqlıq verəcəm. Belə ümidlərlə yaşayırdı, çox sevinirdi, həddindən artıq. O, demək olar ki, mənim oğlum arzusuna çatdı. O, elə bir fikir yaratmışdı ki, bizdə. O ərazilərdə atışma səslərini biz eşitməyək, biz narahat olmayaq deyə. O, uzun məsafələr qət edib, uzaqda danışırdı bizlə, həmişə. Ona görə də gec-gec zəng vururdu, 1-2 gündən bir, elə uyğun olduqca. Hər zamanda qələbə xəbərini, qələbə bizimlədir kimi sözlərlə içimizi fərəh saxlayırdı, məndən narahat olmayın deyirdi. Nə qədər ağır olsa da, amma mən atamdan fəxr eləyirəm ki, belə bir qəhrəmanın oğluyam. Peşəkar zabit idi, peşəkar zabit olmayanla bərabər. Həm də çox qayğıkeş, hünərli, yigit bir oğlan idi. Nə deyə bilərəm, onu deyə bilərəm ki, Rəşad, Laçının Güləbir kəndindən az yuxarı Fərəcan kəndində şəhidlik zirvəsinə, yəni öz arzuladığı kimi, öz seçdiyi həyat yolunu şəhadətə yüksəldi.